Salam. Nə işləmişdin sən? Podtos testinin testini işləyə bilir. Gözlə baxaq. Bu orfoqraf yarı piyadanı idi elə. Dayan, açım. Buradan işləmişdin də elə. Mən Neçədən işləmişdin? 5 Yox, bir dəqiqə deyən şeydən baxın. Hə, 7-dən o tərəfəsini yazmışdın da. 7-dən mən atmışdım sənə. 40-a qədər atmışdım. 7-dən 40-a qədər ki, 7-dən 40-a kimi yazasan da. İndi sən də 35-ə kimi yazmısan. O 5 dənəsini niyə saxlamısan ki? 5 dənəsini bəzən burada düşmədim ona görə. Baxaq yaxşı. Yedini demişdik də, hə, 7-də demişdik ki, burada yerdir 7-də. Çünki burada tələffüzündə i var. Burada amma ü yazıb səhvdir. İndi yazdıqlarını yoxlayaq. 8-i dinə yazmışdın 8-ə. 8-də Nə oldu? B. Niyə çox fikirləşdin? Daha fikirləşmədim. Səs getdi. Dedim səs getdi. Hə, dedin, səs getmədi. Yaxşı. Niyə B-ni seçmisən burada? Çünki rəsm xəttdə normalda bir dənə t olur. Bir dənə t olur, bəli. Amma burada rəsm sözü olmasaydı, elə xətt sözü düzgün idi də yazılış. Sadəcə rəsm xətti, üstün xəttidir. Bunlarda bir dənə t olur deyə B-dir, bəli. İndi 9-a baxaq. A. Bu sözün yazılışı necədir çilçıraq sözünün? Çilçıraq. Yəni ı iləndir da, burada amma i yazmışdı, səhvdir. Yaxşı, indi 10. D. Burada səhv yazılmış sözü deyir, müəyyən edin. Əşyavi deyil, bəli. Bu ə ilə olmalıdır. Əşyavi deyildi, bəli. İndi 11. 11-də C. Burada, bəli, bu sözün yazılışı necədir? Düzgün yazılışı. Macera. Yəni ki, belə də, macəra. Amma burada tərsinə yazıb da, məcəra yazıb deyə səhvdir. Ona görə səhvi istəyirdi deyə C olur. İndi 12. Ümid. Yəni B variantı. Ümid. Burada çünki i olmalıdır yazılışında. Bəli, bəs 13. A. Aha, bunun da yazılışı əjdahadır. Bəli, burada A olur. Daha ədatı ilə də yadında saxlaya bilərdin. Deməli, bu səhv istəyirdi, A olur. Bir də burada 12-də poliglot sözü mənası nədir bilirsən? Mənası nədir, nə deməkdir bilirsən, yoxsa deyim? Deyim. Bu çox dil bilən adama deyilir. Poliglot sözü mənası çox dil bilən birisi mənasındadır da. Çox nə yazdım? Çox dil bilən insan. Çox dil bilən, yəni birisi də belə bu mənada olur. Poliglot deyirlər həmin insana. Sonra 14-də nə yazmışdın? C. Bir hansının tələffüz şəkli doğrudur. Burada bir dəqiqə baxaq. İnşaat. Çünki inşaat sözündə A-nın biri düşür, biri uzanır da. Yəni bu bütün A-lara aiddir, yoxsa istisna var idi? Ya bütün A-lara aiddir ki, qoşa sait olanda, yəni həmişə A-nın biri düşüb, biri uzanacaq da. Yəni bütün vəziyyətlərdə belə deyil. Nə idi istisnası? Dəftərimə yazmışam.
Adbat, anban. Adbad, anban sözlərində alar düşmür. Orada da eyni cinsli qoşa saydı var, amma düşmür də. O 2-dən istisnaya görə. İndi 15-ə baxaq. Nə yazmışdın? Burada olar aya keçməli idi də, monolit olur. Ona görə e-dir bəli. Ya bu doğru deyil də, bunun tələffüzü düz deyil. İndi 16. 16-da B. Gözlə bir dənə yığıram indi.